Həbs edilməmək üçün İspaniyadan qaçdıqdan 7 il sonra Carles Puigdemont yenidən Barselonada, Kataloniya parlamenti qarşısında yüzlərlə tərəfdarının qarşısına çıxıb. Separatçı hərəkətin lideri şəhərin Zəfər Dağının yanında səhnəyə qalxıb. Bizə zərər verməmək üçün edilən bütün cəhdlərə baxmayaraq, mən bu gün onlara xatırlatmaq üçün gəldim. Biz hələ də burdayıq və təslim olmaq məcburiyyətində deyilik. Yaşasın azad Kataloniya o çıxışında deyib. 2017-ci ildə qeyri-qanuni müstəqillik referendumu təşkil etdiyinə görə hakimiyyətin onun həbs edilməsinə göstəriş verdiyi vaxtdan bəri Puigdemont İspaniyanı tərk edib. O 2017-ci ildə İspaniyadan gizlicə sərhədi keçərək Bruselin yaxınlığındakı Waterloo şəhərində sığınacaq tapıb. Oradan 2019-cu ildə Avropa Parlamentinin üzvü seçilib. Bu illər ərzində İspaniyada onun həbsi ilə bağlı qərar qüvvədə qalıb.